Qasım 15 günə deyirəm, mən müharibə iştirakçıyam, medallarımı da göstərirəm. Mənə deyir ki, medalları sənə kim verib, gedişi ondan istəyir. Kanalımıza müraciət edən Sabirabad rayon sakini 44 günlük vətən müharibəsi iştirakçısı Mirağə Hüseynov bildirir ki, o ailələrdir və bir övladı var. Ailəsini dolandırmaq üçün isə dəfələrlə məşğulluq mərkəzinə gedib iş istədiyini, lakin işlə təmin edilmədiyini bildirir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun işlə təmin edilməsini xahiş edir. Təfərrüatlar video reportajda. Salam, mən Hüseynov Mirağa Mirkərim oğlu, Sabirabad rayon vətəndaşı, 2-ci Qarabağ müharibəsi iştirakçıyam. Sizə müraciətim ondan ibarətdir ki, neçə illərdir məşğulluq mərkəzində müraciət edirəm işsizliklə bağlı, lakin mənə heç bir köməkçilik olunmayıb. Məni icra hakimiyyətinə göndərirlər. Ora gedirəm, Həsən müəllim qəbul edir. Həsən müəllim mənə deyir, sənə heç bir köməkçilik edə bilmərik. Qasım o müşfiq vətəndaşları qəbul edir və işlə təmin edir. Qasım o müşfiqə deyirəm, mən müharibə iştirakçıyam, medallarımı da göstərirəm. Mənə deyir ki, medalları sənə kim verib, gedişi ondan istəyir. Xahiş edirəm, mənə köməkçilik edəsiniz. Ailəliyəm, bir övladım var. Kanal 13 olaraq məsələ ilə bağlı Sabirabad rayon icra hakimiyyəti ilə əlaqə saxladıq qurumdan bildirildi ki, vətəndaşın işlə təmin edilməsi üçün hazırda boş vakansiya iş yeri yoxdur. Olduğu halda onun işlə təmin ediləcəyi bildirilib. Əmək və Əhali Sosial Müdafiə Nazirliyində DOST İş Mərkəzində yaradılmış ictimai işlərə cəlb olunmasını istəyir. Bununla bağlı Sabirabad rayon icra hakimiyyəti tərəfindən regional olaraq 16 sayılı Saatlı rayonda yerləşən məşğulluq mərkəzində rəsmi müraciət edilmişdir ki, boş iş yerləri olarsa işlə təmin edilməsinə. Müraciəti də 16 sayılı məşğulluq edilərsən baxılıb, boş vakans yeri olanda bir ağa işlə təmin olacaqdır. Yəni biz sadəcələr nəzarət edirik, nəzarət. Yəni ki, bir ağa mən haqqına dedilər əsasızdır, hadisə deyirəm.